Şəki şəhər qarışıq tipli uşaq evində Novruz bayramı ilə əlaqədar tədbir keçirilib. Tədbiri Şəki şəhər 18 nömrəli tam orta məktəbin müəllim və şagird kollektivi təşkil edib. Uşaq evindəki uşaqları bayramda sevindirmək məqsədi ilə şagirdlər öz sevdikləri oyuncaqlarını onlara hədiyyə ediblər. Bahar bayramının gəlişi münasibəti ilə Şəki şəhər 18 saylı orta məktəbin müəllim kollektivi və uşaqları qərarı aldılar ki, bir günü, bayramın bir gününü qarışıq tipli uşaq evinin uşaqları ilə keçirsinlər. Və onlar özlərinin istifadə etdikləri oyuncaqları bu gün həmən internat məktəbin uşaqlarına gətirmişlər. Dünyanın gözəlləri, mələkləri olan körpə fidan balalarımızı gəlmişik ki, təbrik edə onlara can sağlığı, uzun ömür arzulayaq. Tədbirdə 18 nömrəli tam orta məktəbin şagirdləri şeirlər səsləndirib, tapmacalar söyləyiblər. Tapmacalara düzgün cavab verən uşaqlara hədiyyələr verilib. Ardınca şagirdlər mahnıları ifa edib, milli rəqslərimizi nümayiş etdiriblər. Daha sonra tədbirə Keçəl və Kösa gəlib. Qarışıq tipli uşaq evinin uşaqları şən dəqiqələr yaşayıblar.